qismətdir Həqiqət axtaran insan nəzərdən haqqa həsrətdir Cahan bir nazənin dili var Fəqət namərdə qismətdir Həqiqət axtaran insan nəzərdən haqqa həsrətdir Həzəldən haqqa həsrətdir Əzəldən haqqa həsrətdir, əzəldən haqqa həsrətdir. Babam Adəm, nənəm Həvva, atam Habil, əmim Qabil, vurub həm cinsi məhv etmək, bəs insanda nə xislətdir? Babam Adəm, nənəm Həvva, atam Habil, əmim Qabil, həm cinsi məhv etmək bəs insanda nə xislətdir bəs insanda nə xislətdir vurub həm cinsi məhv etmək bəs insanda nə xislətdir bəs insanda nə xislətdir zalım çəkər kefim daim verər məzlum o minzillət O zalimdən gələn hər şey bu məzluma əziyyətdir Zalım çəkər kefim daim verər məzluma minzillət O zalimdən gələn hər şey bu məzluma əziyyətdir Bu məzluma əziyyətdir Zalimlərdən gələn hər şey məzlumlara əziyyətdir Məzlumlara əziyyətdir Nə hürmətlə, nə izzətlə Bu dünyadan xeyir görməz Bəni Adəm ki, sultanlıq Gələn rüşvətlə sərvətdir Nə hürmətlə, nə izzətlə Bu dünyadan xeyir görməz Bəni Adəm ki, sultanlıq Edən rüşvətlə sərbətdir Bəni Adəm ki, sultanlıq Edən rüşvətlə sərbətdir Edən rüşvətlə sərbətdir Bəni Adəm ki, sultanlıq Edən rüşvətlə sərbətdir Edən rüşvətlə sərbətdir